Aziz tələbələr, hörmətli dinləyicilər, hamınızı salamlayıram. Yenidən görüşdüyüm, sizlərlə görüşdüyüm üçün şadam. Mən texniki mexanika və qrafika kafedrasının assistenti Abdullayev Rizvan Rəhmanoğlu. Bizim fənnimiz yükqaldırıcı nəqliyyatçı maşınlar fənnidir. Mövzumuz isə hərəkət etdirmə mexanizmi və onların hesablanmasıdır. Bu fən, bu dərs 3-cü kurs maşın mühəndisliyi tələbələri üçün nəzərdə tutulmuşdur. Biz sizdən keçən səfər qaldırıcı mexanizm üçün mühərrikin seçilməsini keçdik və siz orada müəyyən bir hissələrinə tanış oldunuz. Qaldırıcı mexanizm üçün mühərrikin necə seçilir, qaldırıcı mexanizm nədir, onunla yaxından tanış olduq. Bir daha sizə yenidən mövzuya keçməmişdən qabaq qısa bir ekskursiya eləyək, biliklərimizi yenidən təşəriyyək, yenidən bu bizim mövzuya keçək. Deməli, qaldırıcı mexanizm yük qaldırıcı maşınların üst qrupundan biridir. Belə ki, yük qaldırıcı maşınlar kranlara, yük qaldırıcı kranlara, qaldırma mexanizmlərinə və qaldırıcılara aiddir. Qaldırma mexanizmləri yükü aşağı və yuxarı qaldırmaqdan ibarətdir. Qaldırma mexanizmləri aiddir domkratlar, buzurqatlar, polispatlar, bir resli arabacıqlar, sadə telferlər və s. qaldırıcı mexanizmlara aiddir. Biz keçən səfər sizlə danışanda biz müəyyən bir düsturlarla tanış olduq. Belə ki, mühərrikin barabanda statik momenti təyin olunmasını tanış olduq. Pi, G, dB bölünmüş M, eta, polispat. Bu, mühərrikin valındakı statik momentdir. Bildiyiniz ki, pi sabit ədəddir, 3,14. J yükün tutumudur. J-nin özü də bərabərdir. J yük götürücü orqan və J qaldırılan yük. dB barabanın diametri idi. Bu, hesabatdan seçirik. M polispatların sayı idi. Polispat nədir? Polispat qaldırılan və qaldırılan mexanizmlərdə tərpənən blok və tərpənməz blok kanat birlikdə polispat adlanır. Polispatın özü də biz tapıqdan ötürü yük asılan qolların sayını bölürdük barabana dolanan qolların sayına. Biz beləliklə tapırdıq polispatların sayını. Ondan sonra, bu düsturdan sonra biz keçirdik ötürmə ədədini tapmağa. Ötürmə ədədini tapmaqdan ötürü biz mühərrikin fırlanma tezliyini barabanın fırlanma tezliyini olan nisbətində hesablayırdıq və yaxud U1 vurulmuş U2 vurulmuş U3 düsturla təyin edirdik. U1, U2, U3 müvafiq olaraq zəncir ötürmələri, dişli çax ötürmələri və yaxud başqa ötürmələrdə olan ötürmə ədədlərinin sayıdır. Beləliklə, ümumi ötürmə ədədini tapırdıq. Ondan sonra biz mühərrikin gücünü tapırdıq. P, N bərabərdir. P, N, B. P, N, B, MC ştirix bölünmüş 30, burax 10 üstü 3, eta, polispat. Biz mühərrikin gücünü bu düsturla təyin edirdik. MC ştirix buradan biz tapandan sonra MC ştirixdən sonra NB-ni də biz NB barabanın fırlanma tezliyini aşağıdakı düsturla təyin edirdik. MB
Eta palispatı biz. Eta palispatı isə eta qaldırıcı mexanizm vurulmuş eta blok. Biz bu hesabatları keçdik və biz qaldırıcı mexanizm üçün mühərrikin seçilməsini öyrəndik. Bugünkü mövzumuz hərəkət etdirmə mexanizmi və onun hesablanmasıdır. Nədir hərəkət etdirmə mexanizmi? Biz onun haqqında indi sizə danışacağıq. Bildiyiniz kimi, yükqaldırıcı maşınlar 4 əsas mexanizmdən ibarətdir. Hansılardır bu mexanizmlər? Yükü qaldırıb endirmə, hərəkət etdirmə, kranın qolunu dəyişdirmə və kranı döndərmə. Bunlar hamısı birlikdə 4 cür hərəkət etdirmə mexanizm vardır ki, yükqaldırıcı maşınlara aiddir. Yükqaldırıcı maşınlarda bir mexanizmlərə aiddir sadə mexanizmlər, onlara aiddir. Domkratlar, buzurqatlar, sadə əl telferləri, bunlar hamısı bir mexanizmdən ibarət olan sadə mexanizmlərə aiddir. Və 2 və 3 mexanizmlər də vardır ki, onlar da dönən kranlarda, kranın qolunu dəyişən hissələrdə də 2 və yaxud 3 mexanizmlərdən ibarətdir. 4 mexanizm olanlara tam mexanizm deyilir və hər bir mexanizm özü elektrik mühərriki vasitəsilə hərəkətə gətirilir. Bizim planlarımızda deməli biz keçəcəyik reysi yol üçün yükqaldırıcı maşınları hərəkət etdirmə mexanizmi və onun hesablanması, hərəkət edən təkərin konstruksiyası və hesabatı, təkərin reys üzərində yer dəyişməsində müqavimətin təyini, hərəkət etdirmə mexanizmi üçün kənarda olan arabacıq və hərəkət etdirmə mexanizmində yükün qaldırılması. Biz bu mövzuda bu bölmələrdən sizə danışacağıq. Ədəbiyyat siyahımız genişdir. Ümumiyyətlə, yükqaldırıcı nəqledici maşınlar fənninə aid kifayət qədər ədəbiyyatımız var. İstər kitabxanamızda, istər elektron bizdə mühazirlər yerləşdirilibdir. Və eləcə də Məmmədov nəqledici maşınlar, Fətəliyev, Aliyev nəqledici maşınlar, Abdullayev yükqaldırıcı maşınlar və s. müəllifləri olduğu xeyli ədəbiyyatlarımız vardır. Demək, indi keçirik reysi yol üçün yükqaldırıcı maşınların hərəkət etdirmə mexanizmi və onun hesablanması. Deməli, necə hesablanır və bu reys üçün yükqaldırıcı maşınlar hərəkət etdirmə mexanizmi nədir? Deməli, yükü hərəkət deməli, qaldırma mexanizmi bildir ki, yükü qaldırıb indirir. Hərəkət etdirmə mexanizmi isə yükü bir yerdən başqa yerə aparmaqdan ibarətdir bunun vəzifəsi və müəyyən bir məsafəyə qabarit ölçüsündən asılı olaraq yükqaldırıcı maşınlarda hərəkət etdirmə mexanizmindən istifadə olunur. Hərəkət etdirmə mexanizmlərini indi biz hissələrinə keçəcəyik. Hərəkət etdirmə mexanizmlərində 1, 2 və 4 təkərdən ibarətdir. Əsasən, kənd təsərrüfatı maşınları 2 və 4 təkərdən ibarət olan yükqaldırıcı maşınlardan ibarətdir. Beləliklə, biz indi sizə, mən yükqaldırıcı maşınlar üçün var, indi bunların müəyyən növləri var. Bir mühərrik və 2 reduktor vasitəsilə hərəkətin verilməsi, 2 mühərrik, 2 reduktor vasitəsilə hərəkətin verilməsi və bir mühərrik və bir reduktor vasitəsilə hərəkətin verilməsi növləri vardır. Mən indi onlara bir neçəsini sizə göstərəcəm. Deməli, elektrik mühərriki, elektrik mühərriki elektrostatiki çevricini, mexaniki çevriciyə çevirir. Ondan sonra gəlir muftalar. Muftaların vəzifəsi oxboyu vallar üzrə hərəkəti müvəqqəti və ya daimi ötürməkdən ibarətdir. Sonra gəlir reduktor. Reduktorun vəzifəsi
bir veya bir neçə mexanizm vasitəsilə fırlanan hissələrdə çevirməni ötürmək sonra gəlir işçi təkər. Burada da həmçinin mufta reduktor bir veya bir neçə mexanizm vasitəsilə ötürməni təmin edir. Ötürməni işçi təkərə verir. Demek bunlar nədir? Elektrik mühariki, bu muftalar, üçüncü hissəmiz oldu reduktor və dördüncü hissəmiz oldu işçi təkər. Bu bir mühərrik və iki reduktor vasitəsilə hərəkət etdirmə mexanizmidir. Hərəkət etdirmə mexanizmində mühərrik vasitəsilə elektrik intiqalı köməkliyi ilə bütün hərəkət verilir işçi təkərə. Bura qədər olan proses gedir elektrik intiqalı və işçi təkər vasitəsilə isə kran və yaxud yük qaldırıcı maşın hərəkət etdirməyə davam edir. Bu birinci bir hissələrimizdən biri. İndi keçək başqa bir İki mühərrik və iki reduktor vasitəsilə hərəkət etdirmə mexanizminin sxemini çəkək. Deməli, mühərrikimizin biri bir mühərrikimiz də burada. Mühərrikdən sonra gəlir muftalar. Muftadan sonra yenə reduktor. Yenə deyək, reduktor bir və ya bir neçə mexanizmdən ibarətdir. Bir və ya bir neçə mexanizmdən ibarətdir və ötürməni fırlanan hissələrə ötürməkdən ibarətdir. Eyni qaydada, o birisi mühərrikdə də mufta.
reduktor, bir neçə mexanizmdən ibarət reduktor. Yenə mufta, işçi təkər. Yenə bunların hissələrini göstərək. Elektrik mühərriki, muftalar, reduktor və işçi təkər. Deməli, bu da hərəkət etdirmə mexanizmində başqa bir misal. İki mühərrik və iki reduktor vasitəsilə hərəkət etdirmə mexanizminə ötürmənin verilməsi. Və yaxud da bir başqa cür də var ki, bir mühərrik və bir reduktor vasitəsilə hərəkətin ötürülməsi. Bir mühərrik və bir reduktor vasitəsilə. Bu gedir hərəkət etdirmə mexanizminin hissələridir. Əsasən 6 hissədən ibarətdir. Hərəkət etdirmə mexanizmi, elektrik mühərriki, sonra gəlir mufta tormoz, sonra reduktor, yenə eyni qaydada mufta, dişli çax ötürməsi, və işçi təkərlər. Deməli, bunların hissələri nə oldu? Elektrik mühərriki, mufta, tormoz, reduktor, muftalar, dişli çarxı ötürmələri, və işçi təkər. Gördüyünüz kimi, hərəkət etdirmə mexanizminin hissələri oldu elektrik mühərriki, hansı ki, elektrik çevricini mexaniki çevriciyə çevirir. Daha sonra gəlir mufta tormoz. Mufta tormozun vəzifəsi yükü müəyyən bir məsafədə saxlamaq
və yaxud irəli-geri hərəkətdə sürətini almaq və ya tamamilə dayandırmaqdan ibarətdir. Gəlir reduktor. Reduktorun vəzifəsi muftalardan gələn bir və ya bir neçə mexanizm vasitəsilə fırlanan hissələri çevirməkdən ibarətdir. Muftaların vəzifəsi deməli, bütün oxboy vallar üzrə fırlanan hissələrdə hərəkəti daimi və ya müvəqqəti ötürməkdən ibarətdir. Dişli çaxlar və işçi təkərlər. Deməli, işçi təkərlər də bütün bu proseslər gələndən sonra işçi təkərlər elektrik intiqalı vasitəsilə işçi təkərlər də bir sahədən bir yerə getməkdən ibarətdir. Deməli, bu təkərlərin özləri çuqundan və ya poladdan ola bilər. Çuqundan və ya poladdan tökmə və yaxud da ştamplama üsulu ilə hazırlanır. Bunların yeyilməsinin qarşısını almaqdan ötürü biz təkərləri termiki emal olunur və onlar layihə hesabatlarında bütün standartlara uyğun hesablanır. Deməli, dedik, təkərlərin sayı 1, 2 və 4 ola bilər. Bu boş təkərlər yükü saxlamaqdan ibarətdir. Aparan təkərlər isə yükü bir tərəfdən başqa tərəfə aparmaqdan ibarətdir. Bunların vəzifələri də budur. Deməli, indi biz hərəkət etdirmə mexanizmində gördüyünüz kimi R1 və R2 təkərləri verilibdir və biz burada R maksimumu tapmaqdan ibarətdir. Bunun məqsəd nədir? Təkərlərə, bütün təkərlərə yüklərin bərabər paylanmasından ibarətdir. Təkərlərə yük bərabər və yaxud qeyri-bərabər paylana bilər. R1 və R2 təkərləri. Bunu biz adlandıraq R1. Və R2. G və G T. Biz R1 və R2-yə düşən yüklər tapmaqdan ötürü biz hesabatlarımıza keçirik. Bu hissədə isə təkərlərə yük qeyri-bərabər, qeyri-simmetrik paylanılıb. Burada B2-nin B1-dən böyük olmağını və L2-nin L1-dən böyük olmağı üçün olandan sonra biz aşağıdakı düsturlara keçiririk. Deməli, R maksimum tapmaqda bizə verilir. R maksimum. R maksimum bərabərdir R1-ə, o da bərabərdir R2-yə,
Bunlar da bərabərdir. J, sərbəst düşmə təcili. Sonra gəlir arabacığın və telferin kütləsi və götürülən yükün kütləsi. Bölünmüş Z-də. Z-də təkərlərin sayıdır. Deməli, biz hesabatlara keçməkdən ötürü biz bilirik ki, 4 cür iş rejimi var. Yüngül, orta, ağır, çox ağır. Bu iş şəraitlərində biz tapırıq yük qaldırma qabiliyyətini F kilonewtonla, yük momenti T kilonewton metr, arabacığın sürəti V arabacıq metr bölünmüş saniyə, yükün sürəti V yük metr bölünmüş saniyə, kranın dönmə sürəti radian bölünmüş saniyə. Daha sonra biz hesablayırıq konsol trin və yaxud da ki arabacığın aşırımı elinən ölçü vaidi metr. Daha sonra biz gücünü hesablayırıq. Mühərikin gücü, qabarit ölçüləri və s. bunlar və işə qoşma müddəti. Qoşma müddəti deməli 15, 25, 40 və 60%. Bunlar yük qaldırıcı maşınlarının xarakteristikalarıdır. Biz istifadə edəcəyik indi bu düsturlarda. Verilir. J dedik, sərbəst düşmə təcilidir. Qiyməti 9.181. J yükün çəkisi 500 kg. J M arabacığın və yaxud da telferin çəkisidir. 300 kg. Z isə dedik, təkərlərin sayıdır. Əsasən 2 və yaxud da ki 4 təkərdən ibarət olur. İndi biz bunları hesablayaq. Səcələk 500 bölünmüş təkərlərin sayına bizə verdi 1717 newton. Biz ondan sonra təkərlərin o qeyri-simmetrik vəziyyətdə eriştirik maksimum və er maksimum bunlara görə hesablayırıq və burada da yenə J bildiyimiz kimi sərbəst düşmə təcili, Z təkərlərin sayı, B2 və B1 və yaxud L2 və L1 və yaxud şəkildən gördük onlara uyğun olaraq hesablanması və yaxud və J K'da kranın kütləsidir. Biz ondan sonra təkərin əsas ölçülərinə keçirik. Təkərin əsas ölçüləri D təkər. Bunu hesablamaqdan ötürü biz K SM salından onu vururuq R maksimuma və bölürük B vurulmuş böyük mərtəzədə P. KS-nin özü deməli sürət əmsalıdır. KS-nin də biz tapmaqdan ötürü KS bərabərdir 1 üstə gələk 0,2 V-yə. V özü də hərəkət etdirmə mexanizminin sürətidir. V-ni də biz 0,8 qəbul edək. Və biz bu düsturdan yerinə qoyub hesablayanda təxmini 1,2 alırıq. B reysin enidir. Bu cədvəllərdən götürülür. Biz 300 mm qəbul edək. R maksimum bildik və bizə qaldı P. P nədir? P xüsusi təzyiqdir. P-nin özü çuğunlarda P
2,5 3 megapascal arasındadır. Ve polatlarda ise 5 6 megapascal götürürük. Demek hesabatlarda biz dedik ki, hamısını biləndən sonra yerinə qoyub hesablayanda biz deməli aldıq 1,2 vurax 1717 bölünmüş 30 vurax 2,5. O da təqribi bərabərdir 30 mm. Biz təkərin diametrini hesabladıq. Biz bunlar hesablanandan sonra dəqiq kontaktlıya göre hesablanmanı tapırıq. Sigma kontakt. Bu da iki üsulla tapılır. Bir, nöqtə üsulu ilə, ikinci isə xətti üsulu ilə möhkəmliyə dəqiq kontakt hesablanır. Gördüyünüz kimi xətti üzrə sigma xətti üzrə A1 2KS R maksimum bölünmüş D kiçikdir. D bildik təkərin diametri, kiçik D isə oxun diametridir. Biz burada A1 və A2-nin qiymətləri A1 bərabərdir 400-600 götürülür. A2 isə müvafiq olaraq çuğun və polatlarda 3000-4000 götürülür. Sonra burada R nədir? R təkərin və yaxud da ki resin çəmbərinin əriliş radiusudur. Təkərin və resin çəmbərinin əriliş radiusudur. Biz burada da bütün qiymətləri yerinə qoyub xətti üzrə və nöqtə üzrə hesablaya bilərik. Nöqtə üzrə, xətti üzrədən qiymətləri 2 dəfə artıq götürülür. Və burada D kiçik bərabərdir. 350 megapascal olarsa bizim materialımız çuğundan D böyükdür. 350 megapascal olarsa bizim materialımız poladdan hazırlanır. Və bu materiallar da hazırlananda boz çuğundan seri çuğun deyilir. Qiyməti 325 megapaskala o da eləyir, elə 325 newton bölünmüş millimetrin kvadratı. 45-55 olanda. Və yaxud da ki, polatda 5 L və yaxud olanda qiyməti 550 megapaskala bərabər olur. Və yaxud da ki 60 və yaxud da ki 55 G olanda isə bizim qiymətimiz 750 megapaskal olur. Polatlarda biraz möhkəmliyi artırmaqdan ötürü legerlənmiş polatdan istifadə edirik. Və biz gəlirik indi təkərin reys üzərində yerləşməsinə müqamətin təyini. Bildiyimiz kimi hərəkət etdirmə mexanizmində
İşe düşəndə təkərlər bir sıra müqavimətlərlə rastlaşır. O müqavimətlər nədir? Təkərlə res arasındakı olan müqavimət, sürtünmə əmsalı və küləyi müqavimətini nəzərə alan əmsaldır. Onlar da tapaqdan ötürü biz aşağıdakı düsturlardan istifadə edirik. Bildiyimiz kimi təkərlər özləri də bir çıxıntılı, iki çıxıntılı, konusvari, qabarıq, silindrik və sarə növlərə bölünür. Onlardan da qoy, mən sizə göstərim. Bir çıxıntılı. İki çıxıntılı. Konusvari. Qabarıq. Deməli, bir çıxıntılı, iki çıxıntılı, konusvari və qabarıq. Deməli, burada şəkillərdə iki çıxıntılı, bir çıxıntılı təkərlərin sxemi verilmişdir. Biz indi isə təkərin res üzərində yerləşməsində müqavimətin təyini bunlardan danışaq. Dedik, təkər bir sıra müqavimətlərlə rastlaşır. Onlar hansılardır? Diyirlənmədə sütümən nəzərə alan qüvvə, küləyin müqamətin nəzərə alan qüvvə və irələmə hərəkətində müqamətin nəzərə alan qüvvə. Beləliklə, bunları indi biz açıqlamasıyla keçəcəyik. Bunlar oldu, cəbrəcəm F-Y-lər qüvvələrdir, bunlar isə momentlərdir. Qaldırıcı mexanizmlərdə res mali olmadığına görə bizim T-miz TA sıfıra bərabər olur. Deməli, TD diyirlənmədə müqaməti nəzərə alan moment, TK küləyin müqamətini nəzərə alan moment, TI irəlləmə hərəkətində müqaməti nəzərə alan moment, TF isə fırlanmada ətalət momentini nəzərə alan momentdir. Deməli, təkərin reys üzərində diyirlənmədən yaranan qüvvə və moment. Deməli, bu düsturla təyin olunur. F diyirlənmə bərabərdir. J, J-miz bildik, sərbəst sürmə təzili. J, J kran, kranın kütləsi, yük götürücü orqanımızın kütləsi. Və burada bizdə müəyyən bir əmsallar verilib. M nədir? F nədir? B nədir? D müvafiq olaraq təkərin diametri, kiçik D isə oxun diametridir. M diyirlənmə sürtünməsində nəzərə alan əmsaldır. M. Onun da qiyməti 0,3 1 mm arasında götürülür. Nə oldu? Diyirlənmə sürtünmə əmsalı. F isə sürtünmə əmsalıdır. Deməli, diyirlənmə yastıqlarında F-in qiyməti 0,8 0,1 mm-dir. Diyirlənmə yastıqı, sürtünmə yastıqı, diyirlənmə yastıqında isə F-in qiyməti 0,1 0,2 mm götürülür. Beta nədir? Beta-nın özü təkərlə res arasında yaranan əmsaldır, müqamət əmsaldır. B-nin də qiyməti 1,1-3 arasında götürülür.
Biz bunları hesaplayandan sonra gəlirik təkərin restoranda diyilənməsindən yaranan moment. Yenə burada da həmin əmsallar burada var, hesaplayıb hesabatımıza çıxardırıq. Və buradan olan mü plus fd-ni fd ilə əvəz edəndə biz aşağıdakı düsturu alırıq. F diyilənmədə yaranan əmsal, fd vurulmuş j, fd-ni biz 2 mü sürə fd beta bölünmüş d-ni fd ilə əvəz elədik. J üstəcələk jk. Və eləcə də bizdə də burada 2 olduğuna görə bunun yarısı qədər momentdə götürürük. 0,5 fi d, j, yenə c vurulmuş jk vurulmuş təkərin diametri d. Biz bunları bildik, fd-ni tapdıq, ta ilə fa 0-a bərabərdir və gəldik fk-ya. Fk isə küləyin müqavimət qüvvəsi və momentidir. Fk-mız bərabərdir p vurulmuş k üstəcə am plus ay. Bunlar nədir? P küləyin təsiri nəzərə alınan əmsaldır. Qiyməti 150 paskaldır. P-mizin qiyməti. Sonra gəlir k aerodinamik əmsaldır. Nədir? Aerodinamik əmsal. K-nın da qiyməti biz hesabatlarda 1,2 götürürük. AM və AY müvafiq olaraq maşının və yaxud da yükün külə götürən sahəsidir, külə tutan sahəsidir. Biz FK-nı tapandan sonra TK-nı hesablayırıq. Burada TK bərabərdir 0,5. Bizdə ədəbiyyatlarda W kimi verilir. W-nin də özü bərabərdir FK-ya. Vurulmuş D. Bunları hesablayandan sonra biz bütün bu küləyin müqavimət qüvvəsi və momentini hesablayırıq. Ondan sonra gəlir irəliləmə hərəkəti zamanı kütlənin müqavimət qüvvəsi və momenti. İrəliləmə hərəkətində yenə deyir ki, təkər bir sıra müqavimətlərlə rastlaşır. C kranın kütləsi, J götürürüz yükün kütləsi və sürətdir. Deməli, hərəkət etdirmə mexanizmində götürülən sürətdir. TS isə vaxtdır. TS-nin qiyməti bir reysli arabacıqlar üçün bir, 3 saniyə. Körpülü kranlar üçün isə TS-nin qiyməti 3, 6 saniyə qəbul edirik. Və ondan sonra biz momentə keçirik. İrəliləmə hərəkəti zamanı kütlənin momenti. Yenə yarısını götürürük, 0,5, J üstəcələ JK və D təkərin diametri bölünmüş TS qəbul etdiyimiz vaxtda. Və sonra isə bizdə bunları hesablayandan sonra TF fırlanmada yaranan momenti təyin edirik. TF-in də qiyməti bərabərdir. TF-in qiyməti bərabərdir. JX eta X-ə. JX-in də qiyməti IX də deyilir buna. X-in qiyməti MX RX-in kvadratı. O da bərabərdir. M D-nin kvadratı bölünmüş 4. M, D cəmlənmiş ətalat momentidir. M, D-nin də biz tapmaqdan ötürü M, D-nin kvadratı bərabərdir. M, D rotorun kvadratı üstə gəlirik. M, D tormozun kvadratı plus M, D muftanın kvadratı. Eta X isə buzaq təzilidir. Eta X də bərabərdir omega bölünmüş T-yə
O da bərabərdir pi n bölünmüş 30 t. Bu düsturlarda yerinə qoyandan sonra biz fırlanmada yaranan ətalət momentini tapırıq. Pn bölünmüş 30 t vurulmuş m d kvadratı bölünmüş 4. O da pi'miz 3'de 14'dür. Məlum məsələdir. Və ona görə də biz m d kvadratı n bölünmüş 38.2 t. Belə bir düsturla biz momenti, fırlanmada yaranan momenti tapırıq. Biz fırlanmada yaranan momentdən sonra cəmlənmiş momenti tapırıq. Bütün qiymətlər məlum olandan sonra cəmlənmiş qiymətdə hamısını yerinə qoyuruq, hesablayırıq. Nm müvafiq olaraq mühərkin fırlanma tezliyidir. Biz onu hər hansı bir gördüyümüz mühərkin cədvəldən fırlanma tezliyini tapırıq. U0 isə bizə ötürmə ədədidir. Bir sürü fi isə əmsal kimi qəbul olunur. Biz bunlardan da cəmlənmiş momenti tapandan sonra biz mühərkin gücünü hesablayırıq. Biz elə bir mühərrik seçməliyik ki, bütün bu əməliyyatlar yükləmədə əməliyyat və yükləmədə işçi təkələrə vaxtında və problemsiz elektrik mühərrikini verə bilsin. P bərabərdir. Cəbri cəm T cəmlənmiş moment N, M mühərkin fırlanma tezliyi, onu bölürük 9550 və qiyməti də kilovatla tapırıq. Və təkərlərin bərabər və qeyri-bərabər paylanmasında aşağıdakı düsturdan istifadə edirik. Yenə burada olan Z təkərlərin sayı, bunlar məlumdur. ZA aparan təkərin sayı, DT təkərin diametri, TT isə momentdir. Və burada da yenə FA aparan qüvvə, ZA aparan təkərlərin sayı. F əmsaldır. F burada diyirlənmədə yaranan əmsaldır. Onun da qiyməti 0.12, 0.17 qəbul edirik. Və bunları da biz hesablarından sonra təkərlərə bərabər və qeyri-bərabər yüklənmənin paylanmasını tapmaqdır. Daha sonra isə biz keçirik cəmlənmiş müqavimətə. Şəkildə gördüyünüz kimi, burada iki intiqal mexanizmi verilmişdir. Bu intiqal mexanizmləri vasitəsilə biz yükü hərəkət aşağı-yuxarı və sağa-sola hərəkət etdirməkdən ibarətdir. Biz burada cəmlənmiş müqaviməti tapırıq. FA-nı, FA da bərabərdir FD, FD təkərin müqavimətidir və FB isə blokdakı müqavimətdir. Biz FA-nı tapandan sonra təkərin müqaviməti də bərabərdir FD, bərabərdir FD, J, J istəyirək, J arabacığın təkərini biz onu hesabladıq. Sonra gəlir blokdakı müqavimət. Blokdakı müqavimət də bərabərdir F, bunlar F, C və F, C, gələn və gedən qüvvələrin gərilmə qüvvəsidir. Burada da FC bərabərdir 0.5 J, J istəyirək, JA düsturu ilə tapırıq. Daha sonra burada ayrı-ayrı nöqtələrdə, orada gördüyünüz kimi 4 dənə F nöqtəsi verilmişdir. Ayrı-ayrı nöqtələrdə kanatın gərilməsi haqqında biz söhbət edirik. Burada epsilon nədir? Epsilon bloklarda müqamət əmsalıdır. Epsilon qiyməti 1.5 qəbul edirik. Və epsilonu da qiymətləri yerinə qoyuruq. Biz orada ayrı-ayrı nöqtələrdə kanatın gərilməsini tapırıq. Kanatın gərilməsini tapandan sonra biz kanatın əyilmədən yaranan cəmlənmiş qüvvəsini hesablayırıq. Kanatın əyilmədən yaranmış cəmlənmiş qüvvəsi F bərabərdir J, Q, K, L kvadratı bölünmüş 8 F düsturla verilir. Bunlar nədir? K, K, Q, K, J bildiyimiz kimi sərbəst düşmə təzildir. Q, K kanatın Q
kütləsidir. L, əyilmiş kanatın uzunluğudur. F isə buraxıla bilən sallaqdır. Nədir? Buraxıla bilən sallaq. Onun da qiyməti 0-dan %1, 0-dan %2 elə bərabərdir. Sonra orada A və B nöqtələrindən sonra biz C nöqtəsində boş C nöqtəsində F, C-ni taparıq. Burada da FA plus F bölünmüş eta boş blokların faydalı iş əmsalı. Biz onu tapandan sonra da D nöqtəsində də F, C-dəni də F-ə bərabər edirik. Və bunlardan sonra onlarda onun yerləşməsində yaranan momenti tapırıq. Onun yerləşməsində yaranan momentdə də T bərabərdir F, C minus F gediş, RB bölünmüş eta B. Bu RB ilə eta B nədir? RB müvafiq olaraq ulduzluğun və yaxud blokun radiusudur. Eta B isə ulduzluğun və yaxud blokun faydalı iş əmsalıdır. Daha sonra biz burada yük verilmişdir, hərəkət etdirmə mexanizmində yükün qaldırılmasını vermişdir. Deməli, biz həyatda tez-tez rastlaşırıq. Bunlara misal olaraq hərəkət etdirmə mexanizmində yükün qaldırılmasına avtokarı göstərə bilərik. Orada, burada təkərlər arasında bütün qiymətləri deyirəm. Təkərlərə düşən yükün momenti bu düsturlan təyin olunur. J, J, L bölünmüş J, A, L bölünmüş H. C, arabacığa düşən yükün qolun aşırımıdır. L1 və H isə L1 mərkəzə qədər olan məsafədir. H isə təkərlər arasındakı məsafədir. Bunları biz tapdıqdan sonra cəmlənmiş qüvvəni tapırıq. Cəbri cəm F bərabərdir. F, Y plus F, D plus F, İ. Müvafiq olaraq bu düsturlarla yük götürmə, F, Y yük götürmə qabiliyyətidir. Bu düsturunu tapırıq. F, D isə təkərin diyirlənmədə yaranan əmsalıdır. 2, beta, T, 2, mü, F, D bölünmüş D. Və F, İ isə yük qaldırıcılarda olan irəlləmə hərəkətində yaranan qüvvənin düsturudur. C, C, A, V bölünmüş T, S. Biz bütün o hesabatları yerinə yetirəndən sonra tələb olunan gücdən qabaq momenti tapırıq və momenti tapandan sonra cəbri cəm F, Y, D, təkərin diametri 2, U, 0, ETA, 0 qiymətlərini T, F isə fırlanmada yaranan momentdir. Yerinə qoyub hesablayandan sonra biz tələb olunan gücü tapırıq. Biz tələb olunan gücü tapmaqdan ötürü P bərabərdir T, M vurulmuş N, M bölünmüş 9550 düsturla təyin edirik. NM müvafiq olaraq mühərkin fırlanma tezliyidir. Deməli, biz bugünkü dərsimizdə hərəkət etdirmə mexanizmi ilə tanış olduq. Hərəkət etdirmə mexanizmi nədir? Hərəkət etdirmə mexanizmini necə təyin edirlər? Məqsədi nədir? Bunlar haqqında sizə məlumat verdim. Diqqətinizə görə, sona qədər izlədiyinizə görə hamınıza təşəkkür edirəm. Sağ olun.